Tamaşaçılar gündem efirdədir. Studiyada da mən Nailə İbrahim qızıdır. Qonağım isə politoloq Qabil Hüseynidir. Qabil mənim, xoş gördük sizi. Xoş vaxtınız olsun. Qabil mənim, son zamanlarda gündəmdə olan məsələlərdən biri bəzi kütləvi informasiya vasitələrinin ATƏT-in Minsk qrupu istinadən bəzi məlumatlar yayılması. Bu məlumatlarda da qeyd olunur ki, ATƏT-in Minsk qrupu yəni saytında yəni güya ki belə bir məlumatlar yazılıb ki, Ermənistan 3 rayon boşaldılması haqqında bir razılıq verib. Hətta orada ermənilərin yığılışı ilə bağlı da xəbərlər yayılıb. Bax bu barədə nə deyə bilərsiniz? Bəli, bu mətbuatda yayılıbdı, amma söhbət 2-3 rayondan yox. Dağlıq Qarabağın hüdudlarından kənardakı ermənilər tərəfindən işğal edilmiş 7 rayonun mərhələ-mərhələ azad edilməsindən gedir. Açıq etiraf etmək lazımdır ki, bugün Azərbaycanla Rusiya arasında problemin həllinə dair ciddi fikir mübadiləsi həyata keçirilir, intensiv danışıqlar prosesi aparılır və Rusiya mövqeyində ciddi dəyişikliklərin olduğu müşahidə edilməkdədir. Söhbət ondan gedir ki, Rusiya indiyənə qədər əgər münaqişənin dondurulması istiqamətində fəaliyyət göstərirdisə, indi status-quo-nu dəyişdirməyə qərar veribdir və bu qərar prosesində də Azərbaycanla müəyyən fikir mübadiləsi aparılıbdır ən yüksək səviyyələrdə. Rusiya sözsüz ki, Azərbaycandan müəyyən təmənnalar güdməklə Dağlıq Qarabağın hüdudlarından kənarda işğal edilmiş 7 rayonun azad edilməsinə dəstək verə biləcəyini söyləyibdir. Bu artıq təkcə söylənilmiş bir fakt deyil, bu həm də ətrafında geniş danışıqlar aparılmış, detalları kifayət qədər razılaşdırılmış bir danışıqların predmetidir və bununla bağlı Azərbaycan siyasi rəhbərliyində də məlumat var. Rusiyanın özü də bu istiqamətdə böyük iş apardığını da deyirlər. Yəni, söhbət ondan gedir ki, Rusiya tərəfi Ermənistan tərəfini razı salmağa çalışır. İndi yayılıb 2-3 rayon, yəni 3 rayonun azad edilməsi məsələsi. Bu, sadəcə olaraq 7 rayonun azad edilməsində bir mərhələ ola bilər. Onsuz da ATƏT-in müxtəlif həll variantlarında 5+2 variantı üzrə 7 rayonun azad edilməsi məsələsi gündəmdə çoxdandır ki, durur. Yəni, əvvəl 5 rayonun azad edilməsi, sonra 2 rayonun azad edilməsi və bu zamanda Dağlıq Qarabağın statusu məsələsi ətrafında razılığa gəlinməsi nəzərdə tutulurdu. Bu, ATƏT-in variantıdır. Amma Rusiya ilə aparılmış danışıqlarda danışıqların predmeti bir qədər fərqli formadadır. Məlum oldu ki, Rusiya öz mövcudluğunun çətin günlərini keçirir. Ukrayna hadisələri ilə əlaqədar olaraq Qərb Rusiyaya ciddi iqtisadi sanksiyalar tətbiq etməkdədir. Hətta üçüncü sanksiyanın tətbiq edilməsi də gündəmdədir və artıq 2 sanksiyadan sonra Rusiyanın iqtisadiyyatında ciddi geriləmələr baş veribdir, inflyasiya müşahidə edilməkdədir, xalqın maddi rifah halında da pisləşmə özünü göstərir və belə bir səviyyədə Rusiya Avrasiya Birliyini təsis etdi. Amma Avrasiya Birliyini təsis edərkən o MDB-nin yerinə daha nüfuzlu, daha çox iqtisadi əlaqələr sahəsini əhatə edən və monolit bir təşkilatın yaradılmasını nəzərdə tuturdu. İndi Ukrayna bu proseslərdə artıq iştirak etməyəcək. Növbəti sualınızı bu əsasda gətirmək istəyirəm. Bax, söylürsünüz ki, Rusiyanın mövqələrində dəyişiklik var, yəni müəyyən mövqələrində dəyişiklik olunur. Bax, bu Rusiyanın mövqələrində dəyişilməsinin mənbəsində nə dayanır və bir də burada Avrasiya İttifaqı nə dərəcədə rolu var? Elə dediyim o dəyişikliyin səbəblərindən biri Rusiyadakı iqtisadi böhrana yaxın bir vəziyyətin yaranmasıdır. Yəni, Qərbin sanksiyaları, ona aparılan müharibə əməliyyatları və s. Rusiyanın iqtisadiyyatında tənəzzül elementlərini üzə çıxarıbdır. Üstəlik də Rusiya dünyadan təcrid olunmağa başlayıbdır. Yəni, Rusiya faktik olaraq dünya iqtisadi sistemində az qala tənha bir ölkəyə çevrilməkdədir. Bax, belə bir şəraitdə Rusiya gələcəkdə proseslərin daha pis istiqamətə inkişafının qarşısını almaq üçün Avrasiya Birliyini təsis etdi, Belarusiya Qazaxıstanla birlikdə. Amma indi bu üç ölkə ilə birlikdə
bu təşkilatı nüfuzlu bir iqtisadi birliğe çevirmek mümkün değil. Rusya bu birlikdə Ukraynanı da nəzərdə tutmuşdu, ama Ukrayna indi sıradan çıxdıqdan sonra onun yerini doldura biləcək ölçülərə, parametrlərə malik bir dövlət lazımdır. Belə dövlət isə yalnız Azərbaycan ola bilər. Yəni postsovet məkanındakı respublikalar içərisində Qazaxıstan və Azərbaycandan iqtisadi potensialı yüksək olan və iqtisadi perspektivləri cazibədar olan ikinci bir dövlət yoxdur. Düz Ukraynanın potensialı var idi, ama Ukraynanın özündə də belə deyək, inkişaf tempi o kadar da ürək açan deyildi. Bax, Rusya həm Azərbaycanın onun yanında olmasına ehtiyac duyur, həm də ki, Azərbaycanın Rusya iqtisadiyyatına sərmayə yatırmasına arzuluyur. Məsələn, Qəbələdə keçirilən biznes forumda Azərbaycan tərəfi bildirdi ki, biz Rusiyanın iqtisadiyyatına 18 milyard dollar vəsait yatırmağa hazırıq. Bir sıra layihələrdə, məsələn, çətin şəraitdə neft çıxarılması məsələlərində Rosneftlə Sokar arasında müqavilə imzalandı. Ondan sonrasına neftin emalı, neft ayırma müəssisələrinin yaradılması sahəsində Azərbaycanla Rusiya arasında müəyyən razılaşmalar əldə edildi. Sonra dənizdən neft çıxarılması məsələsində Rusiya Azərbaycana daha böyük ehtiyac duyur. Niyə? Çünki Azərbaycanda ümumiyyətlə dənizdən neft çıxarılması sahəsində çoxdan təcrübə var. Amma son illərdə o əsrin kontraktı imzalandıqdan sonra qərb texnologiyalarının Azərbaycana gəlməsi sayəsində indi Azərbaycan özü müstəqil surətdə həmin texnologiyaları istehsal edə bilir və dənizin bir neçə kilometrliyində dərin quyuları qazma iqtidarına malik üzən quruqlar, avadanlıqlar istehsal etməyi bacarır. Bu da Həştərxan və Xəzərin şimalında Rusiyaya aid olan hissələrdə neft axtarışları üçün çox vacibdir. Əlbəttə, bu məsələlərin detallarına enmək istəmirəm. Yəni, Rusiya-Azərbaycan münasibətlərindən böyük mənfəət götürə bilər. Üstəlik, strateji planda da Rusiyanın Azərbaycanla bağlı niyyətləri var. Bu strateji planda o Cənubi Qafqazdakı öz nüfuzunu qoruyub saxlamaq ehtiyaclarından irəli gəlir. Məsələn, Gürcüstan artıq qərbə inteqrasiya xəttini tutdu və demək olar ki, Rusiyanın əlindən çıxdı. Niyyədə qalır Ermənistan və Azərbaycan? Ermənistan zəif və iqtisadiyyatı çökmüş bir ölkədir. Onun sonrasında strateji əhəmiyyəti də elə də bir mühüm deyil. Amma Azərbaycanın geosiyasi və strateji mövqeyi, rolu, dənizlə əhatə olunması, ərazisinin İki qitənin qovşağında yerləşməsi və digər ölçüləri Rusiya üçün çox əhəmiyyətlidir. Deyə bilərik mi, Qabil müəllim, Rusiya Avrasiya İttifaqının belə deyək də sıralarını genişləndirmək üçün Azərbaycanın, yəni orada daxil olması üçün Ermənistanın güzəştə getsin. Güzəştə getmək daxil məcbur eləsin. Təxminən belə demək olar. Yəni Azərbaycan belə Rusiya açıq deyir ki, keçmiş Sovet Respublikalarının hamısını Avrasiya İttifaqında birləşdirmək niyyətinin qarşısına qoyubdur. Bunu Putin bir mənalı qaydada söylüyor. Amma keçmiş Sovet Respublikalarının bəziləri artıq Rusiyanın təsir dairəsindən çıxıb. Baltikyanın Respublikaları nəzərdə tuturam, Moldovanı nəzərdə tuturam, Gürcüstanı nəzərdə tuturam, Ukraynanı nəzərdə tuturam. Yerdə qalan ölkələr içərisində tutalım ki, Ermənistandır, Tacikistandır, Qırğızistandır. Bunlar iqtisadiyyatı zəif və eyni zamanda dünya siyasətində dinamik rol oynamayan bir ölkələrdir. Amma Azərbaycan bu saat dünya siyasətinə təsir edə biləcək gücə və iqtidara malik olan bir ölkədir. Və eyni zamanda Azərbaycan türk dilli respublikaların aparıcı lokomotivlərindən biridir. Bax, bir sıra ölçüləri göz önünə gətirdikdə görürsən ki, Rusiyanın Azərbaycana meyillənməsi heç də səbəbsiz deyil. Və digər tərəfdən Azərbaycan həm də dediyim kimi Rusiya ilə iqtisadi sahədə ciddi əməkdaşlıq planları təklif edir və eyni zamanda Rusiyanın Dağlıq Qarabağ problemində
fəal iştirak edəcəyi təqdirdə Azərbaycan Rusiya iqtisadiyyatına bayaq dediyim kimi ilkin variyyatda 18 milyard dollar, sonra isə məsələlər əgər Azərbaycanın dediyi kimi gedəcəksə, yəni razılaşdırılmış, söz verilmiş qaydalara əməl ediləcəksə, ondan sonra bu əməkdaşlıq daha iri miqyas ala bilər. Və ona görə də bəli, Dağlıq Qarabağ problemində status-quo-nun dəyişməsinə bir ehtimal yaranıbdır. Bu birinci mərhələdə Dağlıq Qarabağın hüdudlarından kənardakı 7 rayonun azad olunması mərhələsidir. Bu məsələdə Rusiya Azərbaycana müəyyən vədlər veribdi və Lavrovun buraya səfəri də onunla əlaqədar idi. Əgər Ermənistan ipə sapa yatmasa, bu rayonların hərb yolu ilə azad olunması variantı da gündəmdədir. Bir bu şərtlə ki, Rusiya bu məsələlərdə neytrallığını qoruyub saxlamalıdır. Çünki hərbi əməliyyatlar Azərbaycanın ərazisində gedəcək. Yəni bunun kollektiv təhlükəsizlik təşkilatının nizamnaməsinə aidiyyəti olmayan bir məsələdir. Bax, Rusiya bu prinsiplərə əməl edərsə və dediklərini yerinə yetirərsə, əlbəttə Azərbaycanla Rusiya arasındakı əməkdaşlığın yeni perspektivləri açıla bilər. Qabim, siz söylürsünüz ki, status-quo vəziyyətinin yəni dəyişdirilməsi gündəmdədir. Lakin bir yandan da qeyd edə bilərik ki, Rusiya ilə Ermənistan birgə hərbi təlimlərə başlayıb. Belə olan təqdirdə Rusiyanın mövqeyində bir dəyişiklik, yəni bir şübhə altına ala bilirmi onların bir tərəfli mövqeyi münaqişənin həlli ilə bağlı? İnformasiyalar müxtəlifdir. Verilən informasiyaların əksəriyyəti belədir ki, Gümrüdə yerləşdirilən 102-ci diviziya özü ştab və döyüş təlimlərinə başlayıbdır. Yəni, təlimlər passiv formada həyata keçiriləcək, daha çox qərargah təlimlər şəkildə özünü göstərəcək və təsəvvür edin ki, 102-ci briqadanın 10 minə yaxın əsgəri var, amma hərbi təlimlərdə təxminən 600 əsgərin iştirak edəcəyi göstərilir. Tanklar bu əməliyyatlarda, bu təlimlərdə iştirak etməyəcək, yalnız zirehli texnikanın bir hissəsi iştirak edəcək. Ermənistanla birgə təlimlər haqqında mən heç bir xəbər məlumatına rast gəlməmişəm və ümumiyyətlə, belə bir qərar olsaydı, yəni birgə təlimlərin keçirilməsi ilə bağlı qərar olsaydı, onda bunu bütün dünya mətbuatı yazardı və özü də 102-ci briqadanın bütün şəxsi heyəti və onun sərəncamında olan tank və zirehli texnikanın bütün növləri, hətta ola bilsin ki, Rusiyanın Ermənistanda yerləşdirilmiş iki qırıcı bombardmançı eskadrilyası var, təxminən 62 döyüş təyyarəsi var. Həmin döyüş təyyarələri də bu təlimlərə qatıla bilərdi. Hələ mən vertolyotları demirəm. Amma belə bir məlumat yoxdur. Və mənim zənnimcə Rusiya indiki halda bu addımı atmaz. Çünki elə bir addımın atılması və birgə təlimlərin keçirilməsi, özü də iri miqyaslı təlimlərin keçirilməsi danışıqlar prosesinə ağır zərbə vurardı. Bu isə Rusiyanın ümumiyyətlə apardığı siyasətin iflasına, Qafqazla bağlı, Cənubi Qafqazla bağlı apardığı siyasətin iflasına gətirib çıxara bilərdi. Çox təşəkkür edirəm Qamil Gənişçi, minnətdarıq sənə. Bu qədər hörmətli tamaşaçılar, gündəm burada bitdi. Sağ olun, salamat qalın. Növbəti gündəmlərdə görüşənə qədər.